Salam hocam, sizə Mas Hazır Qəsə əvəzində yeni bir həyət evi seçib təqdim edirəm. Həyətdən maşın girən 6 daş köşkü üzərində dikilmiş 2 otaqlı həyət evidir. Bu formada həyət yanı sahəsi var. Sərbəst şəkildə həyətdə maşın yerləşir. Qaz, su, işıq daimidir. Kürsülü evdir. Gözəl fasad rəngi vurulub. Tam təmirlidir. 6 daşdan çoxdur kürsü. Yəni hündürdür. Evimizin giriş hissəsidir. 2 otaqdan ibarətdir. Burada yerləşir qonaq otağı. Çox yaxşı qiymətə təşrif olunur. Cəmi 32 min manata satılır bu ev. Sənəd, qiymətləndirmə sənədidir. Eskiz layihə. Qaz, su, işıq. Hamısı kəsəcək alan adamın adına. Qiymət çox yaxşı qiymətdir. Bazarda bu qiymətə həyətdən maşın girən 2 otaqlı təmirli ev yoxdur. Marşrut dayanacağına yaxındır. Burada hamam fəaliyyət yerləşir. Aksesuarlar quraşdırılır, tam hazır. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram, TikTok, Facebook səhifəsindən də izləyə bilərsiniz. Sağ olun.